Motor. Asla. Çox asla gedir. Salam dostlar, bugün istəyirik Səidə Sultanın yeni klipinin çəkilişlərini, səhnə arxası prosesləri sizlərə göstərək, bütün komanda ilə necə işləyəcəyi, hansı kameralardan istifadə edəcəyi, hansı işıq quracaq, ümumiyyətlə bütün prosesin göstərmək istəyirik. Buyurun, izləyin. Dostlar, biz istifadə edirik IDX ötürücü transmitter, gördüyünüz bu transmitterdən istifadə edirik və orada operator çəkəndə resource monitorda distansionlu bunu ötürmək olur. Atomos Infernal, baxın, indi girəcək ora. Orada görən görüntünü qoy, indi biraz işləsin, hə, indi tutacaq. Və orada olan zəhmət olmasa Murad göstər. Orada olan görüntünü və gördüyümüz kimi burada, baxın, eyni vaxtda real time-da izləmək olur, çox rahatdır. Bu da olmadı. Hə, olsun göy. Əslində bu da pis deyil, baxarıq indi. Göy olsun hələlik. Qrim mərhələsidir. Gördüyümüz kimi xanım Səidə xanım artıq buradadır. Çox təşəkkür. Hazırlıqlar gedir və indi birazdan, bir neçə dəqiqədən sonra artıq çəkilişlərə başlayacaq. Komandamız hamısı gördüyünüz kimi buradadır. Stop!